Azerbaycan hakimiyyətinin sevimli üsuludur. Argument tapa bilməyən kimi, söz yarışına çıxa bilməyən kimi başlayır qarşısındakıları şərləməyə. Erməni pərəst damğası vurmağa, kim Azərbaycan hakimiyyətinə əleyhinə danışırsa, dərhal elan olunur erməni pərəst. Özlərinin də tabiliklərində istənilən zaman ağa qara, qarıya ağ deməyə hazır olan media orqanları var, nə bilim, təyin olunmuş deputatlar var. İstənilən halda prezident aparatından elan olunan kimi hansısa bir təlimat istənilən siyasi qüvvəli, beynəlxalq media quruluşunu, beynəlxalq təşkilatı erməni pərəst çıxardıb, bununla artıq işi bitmiş hesab edirlər. Amma bu dəfə alınmadı. Yəni İlham Əliyev özü də buna cəhd elədi. Demək ABŞ kongresmenlərinin məktubundakı bəzi qeyri-obyektiv məqamlar ona bu bəhanəni, bu əsası yaratdı. O da bütün bu tənqidlərin hamısını bağladı həmin bu erməni pərəst mövqeyə. Amma niyə görə alınmadı? Ona görə alınmadı ki, baxın, dünyadakı bütün beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətini tənqid edir. BMT rəsmilərindən, ATƏT-dən, Avropa Şurasından, Avropa Birliyindən, ABŞ-a qədər. Bütün nüfuzlu beynəlxalq təşkilatların hamısından gəlir bu tənqid. Biri deyil ki. Və o cümlədən bu tənqid edənlərin böyük əksəriyyəti, xüsusilə də son vaxtlar hökumətin bu manipulyasiyasını bildiyinə görə ümumiyyətlə heç öz müzakirələrində, bəyanatlarında erməni, Qarabağ söhbətləri eləmirlər. Məsələn, mən təqdim eləmişdim öz Facebook səhifəmdə Aşpadakı Azərbaycanla bağlı son müzakirələri. Orada Ermənistandan gələn deputatdan başqa, Ermənistanı təmsil edən, heç nə Qarabağdan, nə Ermənistandan danışan olmadı orada. Hamı Azərbaycan xalqının haqlarından danışırdı. Məhz Azərbaycan xalqının haqlarından danışırdı. Oradakı seçki saxtakarlığından söhbət gedirdi. Oradakı insanlığa zidd represiyalardan söhbət gedirdi. Açıq-aşkar deyirdilər ki, bütün dünyada seçkilər hakimiyyəti formalaşdırmaq vasitəsidir. Yeni hakimiyyət seçmək vasitəsidir. Azərbaycanda monarxiya qurmaq vasitəsidir. Açıq-aşkar deyirdilər ki, Azərbaycandakı seçkilər hətta Şimali Koreya liderlərini güldürəcək səviyyədə keçirilirdi. Yəni, nə erməni, nə Qarabağ söhbətini danışan yox idi. Ona görə də alınmır bu söhbət. Hətta Avropa Parlamenti də son qətnamələrində artıq əvvəllər belə bir məqamlar olmuşdu. Biz də öz mövqeyimizi bildirdik. Və onlar da başa düşdülər ki, sən 100 dənə haqlı söz deyirsən, içində bir dənə haqsız olan kimi Azərbaycandakı rejimin əlinə bəhanə düşür. Bütün o yerdə qalan 99 həqiqətin də hamısını bağlayır ki, yox, bizə qərəzidirlər, erməni lobbisinin, diasporasının təsiri altında deyilib. Ona görə Avropa Parlamenti də son qətnamələrində artıq Qarabağ erməni söhbətləri ümumiyyətlə eləmirlər. Azərbaycanlıların dərdini çəkirlər. Azərbaycanlıların haqqını tələb eləyirlər Azərbaycan hakimiyyətindən. Baxın, bax, axırıncı dəfə 73 səhifəlik Human Rights Watch hesabat hazırlayıb Azərbaycanla bağlı. 33 nəfərin cinayət işini bir-bir araşdırıb. Yəni, ümumi bəyanat deyil. 33 siyasi məhbusun işi araşdırılıb. 33 nəfərin hamısı Azərbaycanlılardır. İçərisində bir nəfər də erməni yoxdur. Yapışmır ona görə də bu erməni pərəst təbliğatı. O cümlədən, məsələn, bu kampaniyanın önündə gedir, beynəlxalq mediyadan söhbət gedirsə, Böyük Britaniya mətbuatı. Biz ekonomist haqqında danışmışıq. Məsələn, mənim yazımı ekonomist çap eləyib. Həm mənim yazımda Qarabağın işğaldan azad edilməsindən söhbət gedib. Necə buna erməni pərəst demək olar? Deyərsən, amma sənə gülərlər. Həm də axı izah elədik, Azərbaycan özünün, hakimiyyətin özünün demək, media quruluşları dəfələrlə ekonomisti tərifləyiblər ki, orada Qarabağla bağlı obyektiv mövqe gedib. Və bu təsadüfi deyil axı. Kim bilmir ki, Qarabağ məsələsində hətta Azərbaycanın o ən ağır zamanlarında, hansı ki, doğrudan da bir çoxları İşğalçı ilə işğala məruz qalana fərq qoymurdular. Amma Böyük Britaniya bizim mövqeyimizi müdafiə edib də. O cümlədən 2-ci Qarabağ savaşı zamanı bunu Azərbaycan hakimiyyəti özü etiraf edir axı. BMT Təhlükəsizlik Şurasındakı Azərbaycana qarşı qətnamənin qarşısını alan əsas qüvvə Böyük Britaniya olub. Böyük Britaniyanı necə sən erməni pərəst elan edəcəksən? İndi Böyük Britaniyanın kralı gəlmir tədbirə. Birinci elə başlayıb o səssiz elan olunmamış boykota. Böyük Britaniyanın ən nüfuzlu, əslində Böyük Britaniyanın da deyilir, bunlar artıq qlobal media. Bəli, təkcə ekonomist deyil ki, Financial Times çox nəhəng media quruluşudur, çox nüfuzlu. Təkcə onu xatırladaq ki, bir neçə bundan qabaq təsəvvür edin. ABŞ-ın və Böyük Britaniyanın, demək, təhlükəsizlik qüvvələrinin,
xarici, xüsusi xidmətinə rəhbərlik edən adamlar Mərkəzi Kəşfiyyat İdarəsinin və demək, Böyük Britaniya Kəşfiyyatının rəhbərləri məhz Financial Times-ın ofisində dünyaya briefinglər verib, açıqlamalar verirdilər və Financial Times çox sərt məqalə çap elədi. COP29 ilə bağlı Azərbaycan hakimiyyətindən demokratiya tələb elədi və Azərbaycanda COP29-un keçirilməsinin rejimin əl üzünü yuvalı olmadığını dedi. Görürsünüz, təqribən terminologiya hamısında eyni gedir. O cümlədən Guardian, o da digər bir media nəhəngidir. İndi necə durub, kim elan edə bilər Böyük Britaniyanın erməni pərəst? Yaxud biraz əvvəl danışdıq, boykota çağırış edən haranın rəsmiləri idi, Ukraynanın. Ukraynanı necə erməni pərəst adlandıracaqsan? İkinci Qarabağ savaşı zamanı bir neçə aydın mövqe ifadə edən ölkədən biri Ukrayna idi. Ukraynanı da mı erməni pərəst elan edəcəksən? Almanya. Almanya'da çox ciddi proseslər gedir. Azərbaycandan demokratiyanın tələb edilməsi baxımından artıq Almanya siyasətçiləri, mediyası ön plana çıxırlar. Biz Frank Schlabi haqqında çox danışmışıq. Bu, Aşpadakı Azərbaycan nümayəndəliyinin mandatının əlindən alınmasının təşəbbüsçüdür. Və hal-hazırda da çox prinsipial mövqeydən çıxışlar edir. O cümlədən, axırıncı Aşpadakı müzakirələrdə də çox prinsipial çıxış edir. Və son müsahibəsində nə deyir Frank Schwabi? Frank Schwabi deyir ki, ermənilər inciməsinlər. Amma mən növbəsi dəfə təsdiq edirəm ki, Qarabağ Azərbaycan ərazisidir. Başqa cür ola bilməz. Həmişə də belə olub. Frank Schwabi belə deyir. Sonra nə deyir? Deyir ki, mənim Azərbaycan xalqına böyük hörmətim var. Bundan əvvəl də açıqlama vermişdi ki, Azərbaycanlılar çox dürüst və cəsarətli xalqlar. Və sonra da deyir ki, mən Azərbaycan xalqını sevdiyim üçün daha yaxşı hökumətə onları layiq bilirəm. Sən indi bu adamı istəyirsən gündə 3 dəfə ermənipərəst elan elə. Alınmır axı. Çox açıq şəkildə Qarabağla bağlı da mövqeyini qoyur ortalığa, xalqımızla bağlı da mövqeyini qoyur ortalığa və sənin özünə həqiqəti deyir. Deyir ki, seçki olmalıdır. Deyir ki, hakimiyyətin bütün qolları qeyri-rejimdir. Çünki bütün hakimiyyət qolları, prezident də, parlament də, hamısı saxta seçkilər vasitəsilə formalaşır. Doğru demirmi? Doğru deyir. Bəs Azərbaycan xalqına hörmət edir mi? Çox yüksək səviyyədə. Açıq bunu dili ilə ifadə edir. Deyir ki, Azərbaycan xalqı ən yaxşısına layiqdir. Cəsur xalqdır, dürüst xalqdır. Mən bu xalqı sevirəm və ona daha yaxşı hakimiyyət arzulayıram. Ermənipərəst söhbəti alınmaz. Yaxud bu günlərdə Bundestagda Azərbaycanla bağlı dinləmələr keçirilir. Almanya Bundestagında. Sən necə durub Almanya Bundestagını ermənipərəst elan edə bilərsən? 2015-ci ildə Qarabağ ətraf rayonlar işğal altında olanda Almanya Bundestagı yeganə parlament idi dünyada qətnamə qəbul edib Qarabağında ətrafındakı 7 rayonun da işğal olunduğu, Ermənistan tərəfindən işğal olunduğu açıq şəkildə yazdı. 250 min nəfərə qədər Azərbaycanlının da Ermənistandan qovulduğunu həmin qətnaməyə daxil elədi. Sadəcə sonrakı məhdlərdə Azərbaycanda siyasi məhbuslar var dediyinə görə sizə məlum olan həmin tamaşa başladı. Almaniyanı ASTV dağıtmağa başladı. İlham Əliyev o məşhur çıxışı elədi ki, Almaniya Bundestagı özünü nə zənn edir? Nə zənn edir? Nə demişdi ki? Demişdi ki, Qarabağda, ətrafındakı rayonlarda erməni qüvvələri tərəfindən işğal olunur. Başqaları deməyəndə bunu demişdi. Heç kim deməyəndə Ermənistandan 250 min Azərbaycanın qovulduğunu Almanya Bundestagı demişdi. Yəni, əgər məsələn bu prosesin önündə fransız siyasətçiləri geçsəydi, məsələn şəxsən Macron geçsəydi, indi Azərbaycan hakimiyyətinin belə bir şansı olardı ki, dünya ictimaiyyətində olmasa Azərbaycan ictimaiyyətində bunu bir mənalı şəkildə inandırsın ki, burada məhz erməni pərəsi rol var. Amma bu prosesin önündə gedən ölkələrə siz baxın, Böyük Britaniya, Almanya, Ukrayna, ABŞ, yaxşı ABŞ, Avropa İttifaqı, onları danışaq biz. Biz 2-ci Qarabağ savaşında işğal olunan torpaqlarımızı geri alanda bizə mani oldu mu? Həmin o böyük güc mərkəzləri. Olmadılar. Hətta 23-cü ildə Xankəndi və ətrafındakı o antiterror əməliyyatı keçiriləndə kim idi bizim qolumuzdan tutan? Kimsə tutdu mu? Yox. Bizə mani oldular mı? Olmadılar. Biz bütün ərazimizdə suverenliyimizi bərpa eləyəndə bizim qabağımızı kəsmədilər axı. İndi də deməli, Azərbaycanın ərazi bütövlüyünün bir mənalı şəkildə dəstəklənməsini kimlər tələb edir? Qarabağın statusunun Azərbaycanın içində həll olunmasını kimlər tələb edir? Yadınızdan çıxıbmı ki, İlham Əliyevin müttəfiqi Putin
Vanvayda erməni xalqına şikayət edirdi ki, Washington planı keçsə, Qarabağ qalacaq Azərbaycanda. Amma biz 2020-ci ildə İlham Əliyev və Paşinyanla razılaşmışıq ki, Qarabağın statusu qalsın qeyri-müəyyən. Aydın oldu mu? Qarabağın statusunun qeyri-müəyyən qalmağını Rusiya və onun lideri istəyirdi. Məhz o Brüssel və Washington prosesinin nəticəsində Paşinyanın əvvəl boynuna qoydular ki, deyilən ki, Qarabağ Azərbaycandır. Azərbaycan da bundan istifadə elədi. Getdi, deməli, həmin o ermənilərin də yaşadığı ərazilərdə antiterror əməliyyatını keçirdi. İndi onlar da hansısa motivlə, hansısa ağılla, kiminsə sözü ilə kütləvi şəkildə köçüb getdilər burada. Amma ABŞ-ın və Avropa İttifaqının bütün bu Brüssel və Washington prosesində bir dəfə Azərbaycanın əleyhinə gündəmə bir, hansısa bir sülh müddiası gətirdiyini kimsə görür. Azərbaycan hökuməti çıxsın xalqın qabağına desin ki, Washington ya da Brüssel Ermənistan-Azərbaycan sazişinə filan maddənin əlavə edilməsini, Azərbaycanın əleyhinə olan filan maddənin əlavə edilməsini təklif edir, tələb edir. Yoxdur belə bir şeylər. Onlar sülh üçün çalışırlar. Və ona görə də Azərbaycan hakimiyyəti nə qədər istəsə də, həmin bax bu dünya media nəhəncilərini, bu beynəlxalq təşkilatları, bunların hamısını bir yerdə ermənipərəst çıxarda bilmir. Həm də açığı, Azərbaycan xalqı artıq bu hökumətdən o qədər narazıdır ki, onun o şantajlarından da bezib artıq. Kim ağzını açır ermənipərəstsə? Yaxşı, necə olur ya bu Qarabağda qanlı müharibələr gedəndə fərarini yerləyənlər hamısı indi vətənpərvərlik dərsi verənlər olublar. O birinci Qarabağ savaşında bizim 4 dəfə artıq olub itkimiz. İkinci Qarabağ savaşından. Bizim ən zəif vaxtımız idi. Könüllü savaşırdı cəbhəçilər həmin savaşda. Həmin savaşda indiki hakim komandanın əvvəldən axıra demək olar ki, əksər üzvləri fərarlı eləyiblər. İndi necə olur onlar böyük vətənpərvər olublar? Müdafiə Nazirliyinin büdcəsini talan eləmək böyük vətənpərvərlikdir. Silah atqatından pul qazanıb onu Londondakı offşorlara daşımaqdır vətənpərvərlik. Müdafiə Nazirliyi ilə bağlı keçirilən məhkəmələrdə çox açıq açıqlamalar var. Vəzifəli şəxslərin hamısının faizləri göstərilir orada. İfadə verir generallar. Generallar ifadə verir ki, hansı vəzifəli şəxs, deməli həmin o dövlət büdcə vəsaitindən neçə faiz almalı idi. Və onların əksəriyyəti məsuliyyətdən bu gün də yayındırılır. Tərtərdə o Azərbaycan hərbçilərinə o qədər kütləvi şəkildə işgəncə vermək idi vətənpərvərlik. Kim kimə vətənpərvərlik dərsi verir? Kim kimi ermənipərəst elan edir? Ona görə də Azərbaycan xalqı artıq bu şantajlara doyub. Ona görə də bu da afədə alınmadı, bundan sonra da alınmayacaq. Azərbaycan hakimiyyəti başa düşməlidir. Nəhayət ki, manipulyasiyalar dövrü keçib. Nə Azərbaycan xalqını, nə dünya birliyini bundan sonra aldatmaq alınmayacaq.